Qubanın Bostancış və Xınalıq kəndlərinə gedən yolu palçıq və qaya parçaları bağlayıb. Rayonun dağlıq ərazisi olan Xınalıq kəndi və ətraf ərazilərinə dünən axşam saatlarında yağan güclü leysan yağışları Quba-Xınalıq yolunun 50-ci kilometrliyindən 56-cı kilometrliyinə də olan məsafədə yolun bağlanmasına səbəb olub. Bostankeş və Qalaxudad kəndlərində evlərə, fərdi təsərrüfatlara və yol təsərrüfatına ciddi ziyan dəyib. Belə ki, Səttar Cülmaliyevə məxsus yardımcı tikilini, digər vətəndaşlara məxsus evləri, heyvandarlıq təsərrüfatlarını və bostan sahələrini sel aparıb. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin 5 saylı Yol İstismar İdarəsi Məhdud Məsuliyyətli Cəmiyyətinin sahə rəisi Bilal Sultanovun bildirdiyinə görə əraziyə baxış keçirilib. Hal-hazırda ərazidə olan texnika az da olsa bu istiqamətdə işləyir. Lakin yolun açılması üçün daha çox və lazımi texnikanın cəlb olunması zaman tələb edir. Bu səbəbdən yolun açılması işinə gün ərzində başlanılacaq. Elton Məmmədov, Xanlar Cəbrayılov, Rauf Əhmədov, İnteraz, Quba.